Belçikalı Yves Bouvier'in başçılıq etdiyi Böyük Britaniyanın Peaky Reels klubunun 33 nəfərli səyyah qrupu Kəlbəcərdən sonra Laçın rayonuna səfər edib. Şəhərin seyrangah adlanan ərazisinə gələn dünya səyyahları buradan Laçın şəhərini seyr ediblər. Qonaqlara Laçın rayonu haqqında ətraflı məlumat verilib. Bildirilib ki, Laçın rayonu işğal dövrünə qədər 125 kənddən bir şəhər və bir qəsəbədən ibarət olub. Digər işğal altına düşmüş rayonlar kimi Laçın da ciddi dağıntılara məruz qalıb. Bir çox tarixi və mədəni abidələr vandalizmə məruz qalıb. Sonra səyyahlar şəhəri gəziblər. Onlar Laçın işğaldan azad edildikdən sonra burada aparılan geniş tikinti quruculuq işləri ilə yaxından tanış olub, xatirə şəkilləri çəkdiriblər. Biz bugün səhər gəlmişik. Burada çoxlu qar olmasına və havanın soyuqluğuna baxmayaraq, özümü çox möhtəşəm hiss edirəm. Mən özüm üçün yeni şəhər olan Kəlbəcərdə doldum. Burada sürətli tikinti işlərinin getdiyini görmək ecazkardır. Biz Laçın şəhərinə də səfər edirik. Burada görülən işləri müşahidə etmək insana zövq verir. Azərbaycanda ümumiyyətlə hər şey çox möhtəşəmdir. Qeyd edək ki, dünyanın əsas beynəlxalq səyahətçilər klubları 2020-2024-cü illərdə Qarabağ və Şərqi Zəngəzura 11 dəfə səfər edib. Bu səfərlərdə ümumilikdə 50-dən artıq ölkədən 400 nəfərdən çox dünya miqyaslı beynəlxalq siyasətçi iştirak edib. Elgün Gəncimsoy, Fəxri Məmmədov, Arif Vəliyev, APA TV, Laçın.